Azərbaycan Müdafiə Nazirliyi düşmən tərəfinin itkisi barədə rəsmi məlumat yayıb. Məlumata görə düşmənin 22 ədəd tank və digər zirehli texnikası, 15 ədəd OSO Zenit raket kompleksi, 8 ədəd pilotsuz uçuş aparatı, 8 ədəd artilleriya qurğusu məhv edilib. Ölən və yaralı olmaqla canlı qüvvə baxımından 550 nəfərdən artıq itkisi var. Müxtəlif istiqamətlərdə Ermənistan silahlı qüvvələrinin 3 silah sursat ambarı məhv edilib.